Ötən illər ərzində Sumqayıt şəhərində digər sahələrdə olduğu kimi səhiyyə sektorunda da geniş miqyaslı işlər həyata keçirilib. Səhiyyənin inkişafı ilə bağlı Sumqayıt şəhərində həyata keçirilən məqsəd yönlü işlər əhaliyə keyfiyyətli tibbi xidmətin göstərilməsi istiqamətində irəliləyişlər əldə etməyə imkan verib. İki sayılı Sumqayıt şəhər xəstəxanası uzun müddət istismar olunması nəticəsində əhaliyə keyfiyyətli tibbi xidmət göstərmək gücündə deyildi. Xəstəxananın yararsız vəziyyətdə olması bu tibb müəssisəsinin yenidən qurulmasını zəruri edirdi. Bunu nəzərə alaraq Prezident İlham Əliyev iki sayılı Sumqayıt şəhər xəstəxanasının yenidən tikilməsi və zəruri tibbi avadanlıqlarla təchiz edilməsi haqqında sərəncam imzaladı. Xəstəxananın tikintisinə 2019-cu ilin sonlarından başlanılıb. Xəstəxana 5 mərtəbəli, 150 çarpaylıqdır. Burada təcili yardım, poliklinika, cərrahiyyə, oftalmologiya, nevrologiya, terapiya, endokrinologiya və reabilitasiya şöbələri fəaliyyət göstərəcək. Xəstəxana həm ambulator, həm də stasionar şəkildə vətəndaşlara xidmət edəcək. Tikinti işlərinin əsas hissəsi artıq yekunlaşıb. Bu il ərzində xəstəxana şəhər sakinlərinin istifadəsinə veriləcək. Rəhmiyyə Hüseynova, Şəmsdan Fikrətli, Elbrus İsmailov, Dünya TV.